Dostlar salam, bugün sizlere gecə-gecə çok əla bir qiymətə bütün əşyaları ile birlikte təcili olarak satılan bir evlə tanış edəcəm. Görünən bütün əşyalarla birlikte təcili olarak satılır. Qoşadaş kürsülü kupcalı bir həyət evidir. Yəni əsir siz istəyən bir həyət evidir. Bax, pəncərlərin kənarından da görünür ki, aydın şəkildə qoşadaşdır. Yerləşmə yeri ideal, gözəl bir yerdədir. Quru və marşrut dayanacağı ilə 30 metr məsafədədir. Bax, əsas giriş qapısıdır, kondisinerdir. Bax, kürsüsüdür, görürsünüz, ardaşıb bir 5 daş kürsüdədir. Kombisi var. Bugünkü gündə yaşamaq üçün 1 manat xərc tələb olunmur bu evdə yaşamaq üçün. Bura evin mətbəx hissəsi, görünən bütün əşyalar hər biri qalır. Pəncərlərin hər biri açıqdır, qarşısında heç bir maniyyə yoxdur. Evin qiyməti 42 min manatdır. 42 min manatdır. Sənədi kupçadır. Xırdalan şəhərində 119 nömrəli marşrut dayanacağından cəmi 30 metr məsafədə yerləşir. Burada evin yataq otağı. Həyəti ilə də sizi tanış edəcəm. Evin həyəti də var. Buraya kombisi görürsünüz, hər biri var. Dostlar, bugünkü gündə bazarda kupçalı, bu cür keyfiyyətdə tikilmiş ev yoxdur. Qeyd edin bu qiymətə. 42 min manatla bu evi təcili olaraq satışa çıxartmışıq. Burada evin sanitar qovşağı, gördüyünüz kimi aksesuarlarla təchiz olunmuş vəziyyətdədir. Bildiyimiz kimi dostlar, bizim kanalda dəyərindən baha, bazar qiymətinlə uyğunlaşmayan mülklər, evlər satışa çıxmır. Sırf ancaq bizim maraq dairəmizdə olan evlər bazar qiymətinə uyğun, real qiymətlərdir. Bax, bura evin belə bir həyəti. Bax, burada evin kombis olan yeri. Bax, bir kombi aparatı da hazır vəziyyətdə. Evin padvalı qupquru. Bax, belə bir də padvalı var. Dostlar, ev bundan ibarətdir. Qiymət 42 min manatdır. Xırdalan şəhərində 119 nömrəli marşrut dayanacağından cəmi 30 metr məsafədə yerləşir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Haradasa məlumat verə bilməli gözümüzdən qaçar. Bu qədər. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.